Ermənistanda hökumət binası çox sayda polis qüvvələri və snayperlər tərəfindən mühasirəyə alınıb. Unikal xəbər verir ki, bu barədə erməni çiplərində məlumat yayılıb. Vətəndaşlar hökumət binası qarşısında etiraz edir. Hazırda binanın yaxınlığında vəziyyət gərgin olaraq qalır. Bildirilir ki, binaya polislərlə canlı sədd çəkilib. Bütün giriş-çıxışlar bağlanıb. Hökumət binasına yeni polis qüvvələri gətirilib. Damlarda snayperlər var.